Bakhmut istiqamətində vəziyyət gergin olsa da nəzarət altındadır. Bu barədə Ukrayna quru qoşunları komandanlığı məlumat yayıb. Bildirilir ki, Rusiya ordusu şəhərə hücum cəhdlərini davam etdirir və bu məqsədlə ən yaxşı hərbi bölmələri cəlb edir. Komandanlıq Rusiya qoşunlarının şəhər ətrafındakı müdafiəni yarmağa çalışdığını və ciddi etkilər verdiyini bildirir. Amerika Müharibə Araşdırmaları İnstitutunun hesablamalarına görə son bir həftədə Rusiya hərbi qüvvələri Bakhmut ərazisinin təxminən 5% nəzarəti ələ alıb və hazırda şəhərin 65% onların nəzarəti altındadır. Hazırda Ukraynalıların döyüş meydanında ən çox hava hücumundan müdafiə sistemlərinə ehtiyac var. Onlara həmçinin uzaq mənzilli silahlar və zirehli texnika lazımdır. Bu açıqlama ilə Amerika Birləşmiş Ştatları Müdafiə Naziri Lloyd Austin çıxış edib. Ukraynaya F-16 qırıcılarının göndərilməsi məsələsinə gəlincə isə Pentagon rəhbəri hesab edir ki, müharibənin hazırki mərhələsində bunun Ukraynaya köməyi olmayacaq. Lloyd Austin bildirib ki, döyüş təyyarələri ilə bağlı qərar qəbul olunacağı təqdirdə onun həyata keçirilməsi üçün təxminən 18 ay vaxt tələb olunacaq. Fərid Abbasova, Rauf Məmmədov, Aztəqə Xəbər.